Salam, sizlərin qurulmuş tarixə sur kanalında xoş gördük. Sizə bugün Nisan sözünün etimoloji təhlilindən danışmaq istəyirəm. Türkiyədə Nisan sözü aprel ayının qarşılığı kimi istifadə olunur. Nisan. Nisan sözünün tarixi olduqca qədimdir. Biz Şumer dönəmindən uzun bu yana Nisan sözünü Mart ayının adı kimi istifadə olunduğunu görürük. Martın 21-dən sonraki ilk aya başlanğıc ayına Şumerlər Nisan demişdi. Akkadlar Nisan demişdi. Baburlar, Asurlar Nisan demişdi. Romada isə Martın 21-dən sonraki ilk aya Martius deyildiyindən ikinci aya Nisan deyilmişdi. Və günümüz Türkiyəsi də ikinci aya Nisan deyir. Lakin günümüz Avropa xalqları və Ruslar ona açılış mənasında aprel deyir. Və biz bu günü Nisan sözünün etimoloji təhlilini verməyə çalışacağıq. Nisan. Şumer dilində aya iti deyirdilər. Bu sizə nəyisə xatırladır mı? Türk dilində öt sözü zamanı bildirirdi. Hansı ki öt sözündən dün sözü formalaşmışdı. Və o ingilis dilində time, rus dilində den olaraq qarşımıza çıxır. Zamanı günü bildirir. Şumerlər ilk aya Nisan demişdi. Nisan. Və dilçilər düşünür ki, ola bilsin ki, Şumerlərdə mi, yemək, meyvə mənasına gəlməsi səbəbi ilə Nisan bu kökdən formalaşmışdı. Lakin, xatırladım ki, mən əvvəlki bölümlərdə dəfələrlə qeyd etmişəm. Bizim dilimizdə səməni sözü var. Səməni. Su ama sözündən formalaşan səməni sözü. O, təbiətin yenidən dirilməsini ifadə edən bir sözdür. Və elə onu düzərdilən buğda ilə də simvollaşdırmışdı əczatlarımız. Səməni sözü necə formalaşır? Su, ama sözü birləşərək səməni sözünü formalaşdırır və şərqə, Sibir Altaya gedən Türk əczatlarımız orada səməni qoya bilmədiyindən daim yaşıl olan ağaca su ama kökündən şam demişdi. Və biz səməni sözünün tərs kombinasiyası kimi mas, nas sözünün olduğunu görürük. Və mas, nas sözü doğumu ifadə edən bir söz kimi həmi Hami Sami dilində, həmi Hind-Avropa dillərində qarşımıza çıxır. Hind-Avropa dillərində Natal doğumu bildirən bir sözdür. Doğumu kimi həyata keçirir? Qadın. İndi təsadüfə baxırsınız mı? Hami Sami dilində də Nisa sözü qadını bildirir. Və sən demə səməni və Nisa, Nisan sözü biri-birinin tərs kombinasiyası olan eyni köklü sözdür. İndi gəlin diqqət edək. Türklər Novruz bayramında Martın 21-də səməni qoyur, su ama. Və onun tərs kombinasiyası olan Nisa, Hami Sami dillərində qadını bildirir və Şumerlər ilk aya Nisan demişdi, yəni doğum demişdi, doğuş demişdi, səməni, Nisan və Şumerlər ilk aya Nisan demişdi. Və Nisan bizim bildiyimiz qədim bütün mədəniyyətlərdə ilk ad mənasında, ayın ilk adı formasında qarşımıza çıxır. Şumerlərdə, Akkadlarda, Asurlarda, Babildə, yalnız qədim Romada birinci aya Mart, Martus deyildiyindən Nisan sözü ikinci ay mənasında işlədilmişdi. Niyə Mart? Mən əvvəlki bölümlərdə umurta yumurta sözündən danışmışdım, yumurta sözünün doğum mənasına gəlməsindən danışmışdım və onun Novruz bayramında, Paska bayramında rənglənən yumurtalarla qarşımıza çıxan bir kült, bir mədəniyyət olduğundan danışmışdım və elə bu səbəbdən də Martın 21-nə Mart ayı deyilmişdi, yəni yumurta ayı, doğum ayı deyilmişdi. Və umurta, yumurta, Mart sözü Martın 21-nə verilən bir ad olduğundan Roma Nisan adını ikinci aya ad kimi vermişdi. Və indi məlum olur mu Nisan sözü nə deməkmiş? Nisan sözü səməni sözünün tərs kombinasiyasıdır. Hansı ki səməni sözü ərəb dilində doğum mənasına gələn
Samet sözünün köküdür ve eyniyle su ama sözünün ters kombinasyası Nas, Nisa, Natal yine doğumu bildiren bir sözdür. Ve zamanla Roma'da ikinci ay mənasında Nisan sözü April sözü ile əvəz olunmuştur. April sözü hansı söz köküdür? Mən bölümlerde oppo kökündən danışmışam və op sözünün açmağı, bas sözünün bağlamağı ifadə etdiyini qeyd etmişəm. Və op sözündən ingilis dilində open sözü var, açmanı ifadə edir. Lakin open sözünün ziddi kim olan bağ, bağlamaq sözü isə türk dilində qalıb. Və biz april sözünün həmin bu open sözündən formalaşdığını düşünə bilərik. Lakin əslində april sözü ebbe kökü ilə bağlıdır. Növbəti bölümdə bu haqda geniş danışacağım. Şümerlər həmçinin Nisan ayına Barzakka deyirdi. Barzakka nə deməkdir? Gəlin növbəti bölümdə də Barzakka haqqında danışaq. Bəziləri səməniyə düşməndir. Bəziləri səməninin qədrini bilmir. Sən demə, buğdaları düzərdərək səmən etdikdə biz hər dəfə 10 min illərimizi düzərtmişik, yaşatmışıq. Yaşatmağa davam edəcəyik mi? Mən Rəşad Tahiroğlu, unudulmuş tarixin izi ilə sizinlə. Görüşmə müdələr.